Qalamıza müraciət edən İxtiyar Əbuşov bildirir ki, o 1987-ci ildən etibarən neftdaşlarında işləyib. 2017-ci ilin 24 may tarixində iştirak əgəzli Öncədən sadəcə bir az yara olaraq görünsə də vətəndaşın ağrıları şiddətlənib, yara iltihablanıb. Deyir ki, iş yerindən aparılması üçün rəisi ilə əlaqə saxlasa da həmin gün aparılmayıb. Hadisənin üzərindən günlər keçdikdən sonra vətəndaş iş yerini tərk edib və evinə gəlib. Onun sözlərinə görə baş verən müalicə, müayinə, əməliyyat prosesinin heç birində çalışdığı qurum onunla maraqlanmayıb. Çanaq, baldır, but hissəsi şişib və ayağı qanqren olub. Bu səbəbdən də bir ayağının bud nahiyəsindən aşağı hissəsi əməliyyatla kəsilib. İxtiyar Əbuşov bildirir ki, ona bu zonada yaşadığı üçün vəziyyəti nəzərə alınaraq Hacı Zeynalabdin Tağıyev adına mədəndə işləyəcəyi deyilib. Müsahibimiz qeyd edir ki, işlə təmin olunacağını gözlədiyi halda, öncəki iş yerindən çıxarılaraq əmək kitabçası göndərilib və almalı olduğu 3200 manat kompensasiyada ödənilməyib. Təfərruatlar video reportajda. 1987-ci ildə neft daşlarında işə düzəlmişəm. Hər bir xidmətdən qaydandıqdan sonra 87-ci ildə hər orada işə düzəlmişəm neftdaşlarında. İşləmişəm 1900 2017-ci ildə işdə olarkən şey getmişik mayın 18-i, ayın mayın 24-ü yoxsa hə 24-ü mənim işdə ayağı məzilmişdi. Bunu rəisim də bilirdi Adil Maliy Onla əlaqə saxladıq. Dedi küləkli küləkdi bu günlər. Səni bu gün çıxarda bilməyəm, sabah çıxardacam. Hava sərhəsi düzəldi, ancaq məni çıxartmadılar. Üstündən artıq 3 gün keçdi. Artıq mənim o kəsələn yerimdən qıçım şiş verdi, üzü budla həmən şişdi və qızardı. Salamat bir arı şəxs olmuşam. 87-ci ildə düzələndən də üzü bərişdəmişəm. Orada bütün neftaçların da işləyən oğlanlar da məni tanıyır ən ağır işdə qaynaqçı işləmişəm. Hamı da yaxşı tanıyır məni. Günə simeniydim, gümüş saat 7 tamamdan sonra simeni təpirlədik gecə simeninə. Bizim də iş yerimizdə hamamımız dəmirdəndir, list dəmirlərdəndir, köhnə dəmirlərdir. Onu hamamın içində elə heyrançıydı. Orda üzümü qırxanda şiirdim həm də yuyuna. O dəmirin ucu balaca çoxalə barmağımın arasını kəsmişdi. Mən də fikirləşdim ki, bu adi bir haldır, beləntiş buc nöqtəyə nəzərdən. Yatdım gecəyə ilə gördüm ayağım çox göynədir. Durdum, çıxdım çölə, gecə simenin uşaqlar dedi, nə olub? Dedim belə-belə. Baxdıra gördə şişib balaca, amma qızartı var. Hələ bir perçisi ilə yatlan yuduq təmizlədik. İndi yata bilmədim həmin gün. Gecənsənə səhər açılan kimi Mən rəişimə zəng vurdum. Ci rəiş, mənim qıçımı belə bir hadisə olub hamamda. Bəs budurdu. Yəni bizim ola bilər desinlər ki, iş vaxtı deyil. Xeyr, bizim yəni özüldə işləyirəm mən. 3-cü, Neptaşların 3-cü mədəninin 1284 saylı meydançasında işləyirəm mən. Ora transport yalnız və yalnız gəmi iləndi. Dedi çıxardaram. Çıxardaram Adil Maliyevdən söhbət edir. Rəisimdi mənim çıxardaram, qoc çıxardaram. Ayağım şişdi, şişdi. Gəldi, çıxdı bir həftə. Artıq ödə dərəcəyə gəldim. Göyün altı qıçım şişdi. Orayla neft daşlarının arasında müəyyən məsafə var. Yol yoxdur. Fikirləşdim ki, ancaq bu ağrız neynim. Özüm atım dənizə, üzəcə gedib neft daşlarına tərə. Yoq, onlar də əhmiyyət vermir. Elə bu gün bucürü, səhə çıxardarıq, səhə çıxardarıq. Orda bizə tibb xidməti, ləvazimat verirlər. Onlar da ki, köhnə dərmanlardı. Yalnız özümüz dəvə dərman aparırdıq. Heylə bir şey olanda ağrı kəsrilər, perçisindən, tistramonundan, müəyyən dərmanı özümə o ordan dərmanla suruğu keçmiş dərmanlardı. Məni 1 həftədən sonra Neftdaşlarının xəstəxanasına çıxarddılar. Həmen özüldü. 12-də 4 saylı özüldən Neftdaşdan o cəmiyyət minəndə bizik dəftərdə qeyd eləyirlər. Kimlər mindi cəmiyyət, kimlər düşdü. Sağ adınacan. Mənim də adımı qeyd ediblər, bəli. Cəmi hansı cəmidir yadımda olsun? Yəni ki, Uzarkpaşa MPK cəmləri idi. O dəqiq yadımdadır, ha. Məni çıxartdı neftaçlarına. Hamız da. Mənim yeriyə bilmirəm. Sürünə sürünə, sürünə sürünə getdim, çıxdım neftaçlarına. Oradan girdim parklınkada məni orada simendə olan rus qızı qəbul elədi. Ayağıma baxan kimi Perç ilə təzədən təmizlədi. 4 dənə ağrısındən qalandım. 4 dənə ağrıkəssici diklopanat, bir dənə başqa dərmanlar vurdu mənə və bir otaqda ağrıkəssici dərmanlar verdi. Dedi bunu srotun çıxardığın qırağa. Yəni orada şans vardı divertikulotdan da çıxarda bilərdilər cəmiylə də. Amma mənim rəisi Adirmaliyev bunların hamısını şey elədi, mənə üzün bozatdı ki, yox Hələ şimin ayın 3-üdür. Bu gün ayın 27-sidir. Mən şey eləyə bilmərəm. Dədəm axı məni həkim yazır qulağa. Bunu infeksiya düşüb deyir. Çirxə deyilib punktu. Aparıncıya göndərin. Mənə dedi 1000 cəmiyə, yenə həmin cəmiyə çörək götürdüm. Orda şaqlarımızın çörəyə də qutarmışdı. Çörəyi götürdüm. Dedi sən gedə ora çat, səni gecəyən çıxardacam cəmiylə. Çoxdur gəldim işyəm 12 də 4 saatlı meydançay yenə özülə. Gəldim ora bir gün, iki gün artıq gördüm dözə bilmirəm. Ayır üçü çıxacaqdı. Ayın ikisi zəng vurdum ki, mən özüm oturam dənizə. külək məni hansı tərəf aparar-aparar. Ürək aparar, də bağırır. Ağrı kəskin bir ağrısı var. Dərmanları da kökətmişəm. Ayağım da şişib. Nə boyda? Düz burazan buda kimi şişir. Ayın ikisi məni gəmi ilə çıxartdılar. Gəldim evə hamsun buraxdılar öz seymə. Get. Ayaqqabı yığımı girmirdi. Ayaq yalın gəlmişəm mən orda-bura. Çıxmışam Artyoma, Artyomdan. Taksiya minimumşam gəlmişəm evimə. Axşam çağı. Səhrisi getmişəm Neftdaşların, neftçi lər xəstəxanasına. Bizim neftçilərin xəstəxanamız var. Getdim ora. Getdim orada professor baxan kimi dedi sən bu harda? Dedim bu cür olub. Qanqren. Hə, dedi ki sənin sorçunu ayağın kəsilməli parmağın kəsilməli idi. Dedim, niyə? Dedi, bu yara artıq infeksiya möhkəm olub səndə. Yeriyib bədənə bu. Dedim, əkim kəsməklə görəcəylə mənə yazdı müalicə. E, Orda da ki, müalicə də va dərmanı biz özümüz aldıq. Reçeti yazdı, getdim dərman aldım. Hansı aptekdən almışam? Domsvet deyilən aptek var 24 saat yazılıb. Arxasında orada mənə dərmanlarımı aldım, bir də mənə su yazmışdı, su dərman. O dərmanı alanda cibimdə mənim 30 manat pulum var idi. Mən də elə bildim, dedim ki, dedi ondan nə qədərdir? Dedim yarım litr bir o dərmanla mənə. O infeksiya düşən yeri silsəcəm onunla, dərmanları qəbul edəcəm. Qız dedi ki, bunun yarım litri 50 manatdır aptekdə. Dedim ondan 20 manatlıq ver mənə. Balaca belənsə şüşədə verdi ondan mənə. Gəldim orada Neftçilə xəstəxanasında həkimə göstərdim. Gəldim evdə 20 gün Bir işə getmədim. Qıçım yeriyə bilmirəm axı. 20 gün məcəliyyəndən sonra gördüm kəskin ağrılar şiddət döndü. Qıçım iş qalvardı girmə də ayağıma, sağ ayağıma. Getdim həkimin yanına. Həkim dedi ki, mümkün deyil. Sən ayağın buddan kəsilməli idi. Yalvardım, yaxardım, "Z göynəcindən qalanmıram." Elə oldu, əvvəl 2 barmağımı kəsdilər. Neftçilər xəscanasında. Həkim də üstündən bir az keçdi, gördüm, gəldim evə. Üstündən bir ayda işə gedə bilmirəm. Təzədən 75-ci gün. Ayağım artıq gördüm, yox, barmağım da cəzildi. Sağalmır. Getdim ora, Neftçilər Xəscanıdılar. Həkim ayağın buddan cəzilməlidir. Axırda belə oldu. Gördüm, kəsikən ağrılar şişdi. Qala bilmədim. Evdə ana-babacı, ailə, uşaq, nəvələr yığılıb o paliyillər ağlayırlar, o paliyillər ağlayırlar. Müraciət etdim. Bizim 26 nömrəli mərkəzdə kaç dəxxanım. Getdim orda dedilər gəl bura. Getdim 3-cü barmağımı kəsəndə barmaq artıqcək qapqarı, nə suyu çıxdı, nə qanı çıxdı. Heç nə yox. Quruyub artıq qanqreniya verib yuxarı. Törü el oldu İlqar doktor, Allah sağ olsun. İlqar doktor mənim qıçımı dizdən bir az aşağı bu hissədən özü kəsdim ha hə, özü kəsilir, müalicə elədi. Mən də bülteyn göndərirəm işimə. Rəئişim də bilir. O bülteyn belədir ki, yəni ora göndərəndə orada kitaba vurulur. Bundan bütün Aznevs istehsalat birliyi də məlumatı olur ki, fulan işçi xəstələnib, qısı kəsilib, 6 aydan sonra mənim işimə baxılmalıdır. Bu işin niyə gəlmir işə? Hələ də ki, mənim qısım kəsiləndən sonra, qısım kəsiləndən sonra Rəişəmə deyirəm ki, ay Adil müəllim, bəs mənim qıçım kəsilib. Və mən Neyni, mən büluteyn veriram, da büluteyn qutardı. Deyir gəlishə. Dedim takşdın dedə. Mən də uşağıma, oğluma dedim ki, oğlum mənim evdə yoldaşımızın sumqamı düzəldin. Cəmiyyətə mən aparım, cəmiyyətə minəcəm. Sonra mənə təzədən zəng eləyir ki, cəmiyyət səni bəyançı qoymırlar. Takş dedim, siz deyirsiz, taxa gəlin. 6 aydan sonra mənə bir dəfə xəbər gəldi ki, Başlığa gəlməkdiyi üçün sizi Ağrı İstehsalat Birliyinə çağırırlar. Getdim Şahin müəllim, Şahmar müəllim, Şahmar Hüseynov məni qəbul elədi şəxsən mənim özüm. Ağrı İstehsalatının Şahmar Hüseynov cənabları məni qəbul elədi. Kabinetində oturduq. Bizim orada oldu. Eee, sosial təqaüd fondundan, nə bilim, o sığortadan Suqurtiya da mən 2017-ci ildən yalvardım. Xoşbək Suzadənin həmən günü ad günü idi. Mənim deyəndə vəziyyətim pis gündə idi. Yalvardım mənə bir. Məni elə dedilər ki, eləyəcək, eləyəcək, eləyəcək. Eləmədilər. Gör Aznef istehsalat birməri göndərir Sokara, Başidariya. Bu da göndərir ora. O ora bu bura. Sokarın də baş idarəsində Rəbnət müəllim otururdu. Orada da qəbul şöbəsində Fridim müəllim var. Özü içəridə oturur, məndə telefonla danışır. Mən onun üçün görmən bilməncə burdadır. Axıran xəbər verir ki, bu burdadır. Deyir mən xəstəyəm, evdəyəm. Mən 2017-ci ildən bu günkü günədən ərizəm də var. Mən Rəbnət müəllimin qəbuluna düşənmədim. Azər indi yaxşı metod tapıblar. Pandemiya adı rəislər görüşə bilməz. Pandemiyada zəmanət qoymırıq biz on da bir şəkildə. Səni üç dənizdən işdən çıxardırıq. Duzovnada yaşadığım üçün Hacıyəmədovun Tağiyev adına burada mədam var. Səni verirəm burada işə çıxğına. Bunu şaxsamların Şahmar müəllim deyib, suğurtam deyib Büstüxtəbərdonla əlaqətutur. Ki, heç kim dadım mənə demir. Bir də ancaq Şahmar müəllim özünü təqdim eləyib. Bir də suğurtadan zabit var. Mənə deyə, səni taqqışdı çıxarsan işə çəliklə. Pisəm vəziyyətim pis. Mən də ümid etdim Şahin müəllimə, Şahmar müəllimə vəd verdi, səni elə burda işləyəsən, mən də başqa çağıram yoxdur. Dedim çəlikdən də olsa gedərəm. Gözlədim, gözlədim, heç bir xəbər olmadı. Qəfildən mənə məktub gəldi ki, Baş sizə qardaşımın biri dənizdə işləyir. Aparıb Tirdavay knişkamı gecəyə ilə qardaşıma veriblər. Mənim küçümü kəsəndə gəmi vermirdilər. Amma Tirdavay knişkamı aparıb qardaşıma vermək üçün 74-ün 4-cü bəndindən işdən məni azad eliblər. Nə məhkəmə olub, nə bildiriş olub. Heç sadə, heç sadə elə bir ziyətsiz məni işdən azad eliblər. Azad elədikləri pul, yəni ki, raşot pulu mənə onu mənə verməyiblər. 3200 pul tutulub, 3200 raşot pulumu olub. Mənə xəbərdarlıq eləmədən o pulu kim alıb, hara köçürdüb dlər bilmirəm. Gedirəm Aznes istisalat birliyinə, Sokara heç kim mənə niyyə durur, nə qəbul eləyir. Ancaq onlar deyirlər ki, sən işdən azadsan. Bugünkü günəcən bir dəfə nə qahmaçıflar biləsərdən. Mən tək qışdı burdan marşrutla gedirəm. Aznəv stansiyasının qabanda dururam. Siz izliyirəm, sizi izirəm. Qəbul eləmirlər. Sokarın o yəyi qalmış. Mən ora müraciət eləmirəm. Məktublarımda var. Son şeydə 3 ay bundan öncə Meyxanımə, Mehriman xanımə müraciət eləmişəm. Mehriman xanımla mənə kifdansiyə gəlibcisiz. Ki, sizin məktub çatdı. Amma məktub gəlməyib, cavab gəlməyib. Bax, çıxdan sədə yazıram ki, sizin məktub çatdı. Mən də ümidi bağlamışdım, mehriban xanım, nəsə mənə bir məktubda cavab yazacaq ya qəbul edəcək, ya deyəcək ki, bunun işim həllilin. Bu 30 ildir nə deməkdir? Birinci dünömrüdür. Sokarın vəkili bildiriş verib. Qəha 2021-də olub. Kərim 2001-2021-ci ildə mənim ayağım kəsilib protezdə olub içə. Sən nə danışırsan? Sən xəbərin yoxdur məndə. Verə bax, orada axran olmaz idi. O vəkilin adı, familiyası da var. Orada kamera məni vurmaq istəyirdi. Axranı gördü, taqqışdıyam deyib, Cavanov oğlu de. vicdanı yol vermədi. Axran onun üstünə yətdi, dedi axır oğlum. Ağsaqqalların işin yoxdur. Kağızda əlimdədir. Gördüyü səhif yazıb. Mən prezident aparatına getdim. Orda pozdaldı müdaxilə elədi. Qoymadılar. İkinci qrup veriblər. Qısım kəsiləndən sonra veriblər mənə. Dostum, <laughs> bilirsiniz necədir? Mən 30 il orada can qoydum. Bu sığortayam nə üçün idi mənim bəs? Öz vəsaitimdə mənim çeklərim var. Mən durub dövlət add çeklərim var mənim. Hansı xəscanda yatmışam? Hansı əməliyyatlar olunmuşam? Sığorta bizə gəyə durmur ki. Elə bir el buz olan parklığına gəbəsən. Rezervya kimi yazır, ged özünlə. Adımız sığortalıdır, özümüz heç. Sizdən mərhəbən xanım. Döynə dön özr istəyirəm. Və xahiş edirəm sizdən. Mənim bu işimə artıq cəzə xahiş edirəm. Mənim bu işimə baxılsın. Bizim neft şirkətində həddindən artıq özbaşınalıqdır. Allah hamdolsun özbaşınalıqdır. Mənə deyirlər biz araşdırdıq, sərin quçun infeksiya düşməyib. Sənim mənim güya ayağımda, barmağımda mazola olub, mazola mazola görə sənin quçunu kəsirlər. Xahiş edirəm Azərbaycan Respublikasının səhiyyəsinə. Mən sizdən xahiş edirəm. Bir şəxsin ayağında mazola görə adamın quçun dizdən kəsirlər. Məsələ ilə bağlı Dövlət Neft şirkətinə göndərdiyimiz yazılı sorğuya Səxarın mətbuat xidmətinin katibi İbrahim Əhmədov cavab verib. Start. Məndə olan məlumata görə Neftdaşların Neft və Qaz çıxarma idarəsində işlədiyi dövrdə Abuşov İxtiyar Bəxtiyar oğlu ilə bağlı istehsalatda hər hansı bir bədbəx hatisə qeydə alınmamışdır. 23 iyun 2021-ci il tarixində Neft və Qaz çıxarma idarəsinin rəhbərliyinin təapşırığına əsasən daimi fəaliyyət göstərən nizam-intizam komissiyası Həmkarlar İttifaq Komitəsinin sədri Əhmədovun iştiraki ilə Abuşovun yaşadığı ünvanda onunla görüşülmüşdür. Aparılan danışıqlardan məlum olmuşdur ki, Abuşov İxtiyar Bəxtiyar oğlu 20 3 aprel 2017-ci il tarixində Premium MA MMC Neftdaşları TŞ-yə müraciət edərək ayağına infeksiya düşdüyünü bildirmiş. Muayene zamanı xəstəyə ayaq pəncələrin mikozu, yəni göbələk xəstəliyi diaqnozu qoyulmuşdur. TŞ-də xəstəyə fuqaterbin, yəni göbələk əleyhinə kremi və nalgezin tabletlə ilə iç tibbi yardım edilmişdir. Bizdə olan məlumata görə Abuşov İxtiyar Bəxtiyarovun 6 sentyabr 2019-cu il tarixindən 6 sentyabr 2024-cü il tarixinədək ətraf arteriyalarının aterosklerozu Sol bud dizaltı segmentinin stenozu, hər iki baldır arteriyalarının okluziasiyası, sağ dizbaldırın segmentinin okluziasiyası diaqnozu ilə 2-ci qrup həllik dərəcəsi təyin edilmişdir. İxtiyar Abuşov Vazneft istehsalat birlikinin rəhbərliyi ilə müraciət edərək onun sağlamlığında ciddi problemlər olduğundan işləyə bilmədiyini və sosial rifahının təmin olunmasını xahiş etmişdir. İctimel sosial vəziyyətinin təmin olunması üçün ona daha yüngül iş təklif olunmuşdur. Abuşov İxtiyar Bəxtiyar oğlu 1 oktyabr 2021-ci il tarixində neft istehsalat birlikə dəvət edilmiş və ona yaşayış yerinə nisbətən yaxın olan quyuların tədqiqət üzrə operator, qazın yığılması üzrə operator və bağban peşələri üzrə iş təklif edilsə də, o həmin peşələrdə işləməkdən, o cümlədən iş təklifi blankını imzalamaqdan imtina etmişdir. Nəticədə əmək məcəlləsinin 74-cü maddəsinin ceyb bəndinə uyğun olaraq 19 noyabr 2021-ci il tarixində Abuşov İxtiyar Bəxtiyar oğlu nun əmək müqaviləsinə xitan verilmişdir. Statın sonu.